Space xəbərə baxırsınız. Hasarlanmış ərazi sökülür. Söküntünü aparan şəxslər isə özlərini təqdim etmirlər. Mülkiyyətçi onun tikinti aparmasına sərəncamla müvafiq icazənin olduğunu deyir. Sakinlər isə iki qrupa ayrılıb. Onların əksəriyyəti uzun illərdən bəri zibil poligonuna çevrilmiş ərazinin abadlaşacağına inanır. Bəziləri isə bina tikilməsinə yox deyir. Bu ünvanda yaşayan sakinlərin əksəriyyəti çoxmənzilli binanın tikintisinə narazılıq edir. Bəziləri isə ərazi abadlaşdırılmaqla yaşayış binalarının tikilməsinə hə deyir. Görüntülər Xətai rayonu Nəsrəddin Tusi 28 ünvanındandır. Ərazi boş ərazidir, bağlar idi, cəmaatın bağları idi. İndi dincəlirdilər, edirdilər. İndi alınıb tikilir, kim tikir Allah xeyrin versin. Cəmaata da yol versin, Allah xeyrin versin, tiksin, abadlaşdırsın. Bu dəfə həm vətəndaşlar, həm də çıxarışlı, sərəncamlı bu torpağın sahibi şikayətçidir. Vətəndaşlar ona görə şikayət edirlər ki, ərazidə bina deyil, park salınmasını istəyir. Ancaq torpağın sahibi isə çıxarışlı, sərəncamlı yerində nədən bina tikilməsinə vətəndaşların etiraz etməsini anlamadığını bildirir. Ərazidə qarşılıqlı problem yarandığı üçün hazırda aidiyyəti qurumlar tərəfində hasarlanmış ərazinin söküntüsü aparılır. 3 dənə bina burada, 4 dənə bina tikəndən sonra burada yaşayış olur. Burada yaşayanların bir dənə oturaq yeri yoxdur ki, orada istirahət eləsin. Biz oturmaq üçün gedirik Ukrayna kuruğuna. Niyə? Qardaş, burada yer var, elə park eləsin də oranı. Bura təhlükə zonasıdır, bura sürüşmə zonasıdır. Burada bir 16 mərtəbə əyilib, onu demontaj edib, söküblər, töküblər yerə. Heç kəs qaranti vermir ki, bizim bina həmin aqibəti yaşamayacaq. Pilləkanları dağıtmasınlar, elə yol olsun buradan, cəmaat da geçsin, gəlsin yəni. Paytaxt sakini Miralə Ağayeva deyir ki, illər öncə bu ünvanda 1 hektar 25 sot torpaq sahəsi onun mülkiyyətinə verilib. Həmin torpaq sahəsində tikinti işlərinin aparılması üçün 2021-ci ildə Bakı şəhər İcra Hakimiyyəti tərəfindən müvafiq sərəncam da verilib. Yəni neçə il verilməyinə baxmayaraq, ancaq 2025-ci ilin dekabrında biz hasarlanmaya başladıq bu ərazini. Çıxarışı da buradadır ki, həmin torpaq bizə də yəni verilib. Layihəyə uyğun olaraq sadəcə yaşayış kompleksi tikiləcək, 3-4 binadan ibarət. Miralə Ağayevanın sözlərinə görə mülkiyyətində olan torpaq sahəsində bir müddət öncə yağın törətməklə ağacların əksəriyyətini məhv ediblər. Ərazinin mühafizə olunması üçün torpaq sahəsi hasarı alınıb və layihəyə uyğun olaraq işlərə başlanılıb. Qayalıq idi, zirzibilli idi, tör-töküntü idi. Ərazini neçə dəfə biz narkomanların bu üzr istəyirəm iynələrindən, şpristanından təmizlətdirmişik. Yanğınlar baş verib, yəni hətta bu yanğın baş verəndən sonra ağacların dəyən ziyanın belə deyim qarşılığında bizə protokolla akt tərtib olunmuşdu. Onun cəriməsini belə ödəmişik. Bəs həqiqətən bu ünvanda bina tikiləcək halda sakinlərin uzun illərdir istifadə etdikləri piyada yolu bağlanacaq? Bu pelikan qəzalı vəziyyətində idi. Biz bunu söktük ki, vətəndaşlar necə deyərlər, gedib gələndə təhlükə yaratmasınlar. Layihəmizdə də yeni pelikanın çəkilişi zaten var. Yəni biz o pelikanı təzədən bərpa eləyəcəyik. Xətai rayon İcra Hakimiyyətindən isə məsələ ilə bağlı mövqe bildiriləcəyi deyilsə də, sonradan İcra Hakimiyyətinin şöbə müdürü Pənah İmanov telefon zənglərimizi cavabsız buraxdı. Dövlət Ekoloji Təhlükəsizlik Xidmətindən isə bildirildi ki, sözgedən ərazidə ağac kəsilməsi ilə bağlı fakt araşdırılacaq. Rəşad Vəkiloğlu, İlkin Həsənov, Space xəbər.